Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Uzun müddətdən sonra dollar üzrə faiz dərəcəsi aşağı salına bilər. ABŞ Federal Ehtiyat Sisteminin Amerika iqtisadiyyatı ilə bağlı proqnozlar özünü doğrultduğu təqdirdə 2024-cü ildə baza faiz dərəcəsini endirəcəyi ilə bağlı xəbərlər yayılıb. Referans Az'ın haberine göre iqtisadçı ekspert Xalid Kerimli bildirib ki, EFE ile baza dərəcəsini 5,25-5,5 səviyyəsində saxlayıb. Onun sözlerine göre ABŞ'da inflasiyanın devamlı şekilde azalması müşahidə edilir. Eğer proses belə devam etsə, il ərzində uçot dərəcəsinin endirilməsinə şərait yaranacaq. Ekspert deyir ki, uçot dərəcəsinin çox yüksək olması Amerika iqtisadiyyatının müəyyən sahələrində durğunluğa səbəb olur. Xalid Kerimli qeyd edib ki, EFE ile faiz dərəcəsini azaltmağa qərar versə, bu dolları dünya bazarında ucuzlaşdıracaq.